Rusiya prezidenti Vladimir Putin silahlı qiyamı dayandırmağa kömək edən hərbiçilər və hüquq mühafizə orqanlarının əməkdaşları qarşısında çıxış edib. Rusiya dövlət başçısı ilə Kremlin Saborni meydanında keçirilən görüşdə güc strukturlarının əməkdaşları iştirak edib. O çıxışı zamanı Wagner xüsusi hərbi şirkətinin rəhbəri Yevgeniy Prigojinin iyunun 24-də başlattığı silahlı qiyamı vətəndaş müharibəsi kimi qiymətləndirib. Ölkə üçün çətin bir vaxtda Rusiya Federasiyasının hərbiçiləri ixtişaşların qarşısını alıblar. Hansı ki, ixtişaşın nəticəsi xaos olacaqdı. Hərbiçilər və hüquq mühafizə orqanları faktiki olaraq vətəndaş müharibəsini dayandırdılar. Qiyam zamanı gücü strukturları mühüm obyektlərin təhlükəsizliyini, hərbiçilərin arxa cəhbəsinin gücünü təmin edib. Təhlükəsizlik qüvvələrinin çevik və dəqiq işi mülki insanlar arasında itkilərin qarşısını almağa imkan verib. Продолжали в это время героически вести борьбу на фронте. Prezident qiyam zamanı həlak olan pilotların xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsini təklif edib. Bildirib ki, pilotlar öz vəzifələrini şərəflə yerinə yetiriblər. O qeyd edib ki, Rusiya Federasiyası xüsusi əməliyyat zonasından döyüş hissələrini çıxarmaq məcburiyyətində qalmayıb. Putin onu da vurğulayıb ki, insanlar, ordu, xalq qiyamçıların yanında olmayıb. Xatırladaq ki, bir neçə gün əvvəl Wagner xüsusi hərbi şirkətinin başçısı Yevgeniy Prigojin Rusiya hərbiçilərinin Wagner muzlu hərbi təşkilatının arxa düşərgələrinə raket zərbələri endirdiyini, bir çox döyüşçünün öldüyünü açıqlayıb. O, bundan sonra Rusiyada qiyama başlayıb.